Son günlər dünya mediasında Rusiya prezidenti Vladimir Putinin səhhətinin ağır olduğu, əməliyyata girəcəyi və postunu təhvil verəcəyi ilə bağlı geniş xəbərlər dərc olunur. Məsələ ilə əlaqədar Rusiya Xarici İşlər Naziri Sergey Lavrov İtaliya mətbuatına bunları deyib. Putin son zamanlar bir çox ölkə liderləri ilə təmasda olub. Ən son Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres ilə görüşüb. Bunu BMT baş katibi daxil olmaqla Putinin təmasda olduğu bütün ölkə liderlərindən soruşun. Putinin səhhəti ilə bağlı hər şey qaydasındadır. Özünü yaxşı hiss edir. Yayılan məlumatların heç bir rəsmi əsası yoxdur deyə Sergey Lavrov açıqlama verib.